Yol kənarlarında ya ağaca, ya da hər hansı bir dirəyə mal, heyvan bağlandığını müşahidə etmisiniz. Bu da o deməkdir ki, həmin heyvan elə oradaca kəsiləcək, ya həmin gün, ya da sabahsı gün. Təbii ki, kəsilən heyvanın qanı ətrafa axıdılır, tullantılar da elə oradaca qalaqlanır. O zaman bu tullantıların üfunət qoxuduğunu, xəstəlik mənbəyi olduğunu izah etməyə ehtiyac qalmır. Qızmar yay aylarında vəziyyət daha da kritikləşir. Qəssablar isə bizi inandırmağa çalışır ki, kəsilən heyvanın artıq hissələri qalmır. Artıq qalan hissələrini evdə işlərə veririk. Bir dənə dərisi qalır, dərisində 20 qəpiyə təhvil verir. Zibil qalmalı, tullayasın. Dərini satırıq. Dərisini dəri yığanlara veririk, bağırsaq sistemlərində öz itlərimizə veririk. Biz soruşduq, onlar da belə cavab verdi. Amma daha bir sual meydana çıxır. Heyvanlar niyə harada gəldi, kəsilir? Atı öz evimizdə kəsirir, şəraitimiz var, gətiririk bazara. Onun tuntularını yığırıq, zibil maşınına veririk, atır gedir. Kəsim yerləri olsa, o əziyyət bizim üstümüzə düşməz, zibilli yadı. Qalar homus orada qalar. Öz kəsmə yerlərimiz var. Olsa yolla pahalı olur. Həyatımızda tökülməz zibil. Öz kəsim yerimiz var. Lənkəni kəsim xana olmadığına görə məcbur orada kəsək. Kəsim yerləri olsa, yəni bütün kanalizasiya sistemimizdə hamısı orada axır olarsa daha yaxşı olar. Tam gigiyenik qaydalara riayət eləmiş olar. Bəli, qəssablar bir növ məcburdular. Çünki baytarlıq sanitariya tələblərinə cavab verən heyvan kəsimi məntəqələri ölkə üzrə cəmi bir neçə rayonda var. Əksər rayonlarda ət kəsimi yerləri olmadığına görə qəssablar yol kənarlarında və yaxud həyətlərində düzəltdikləri bir yerdə ət kəsimi ilə məşğul olur. Bu da tullantıların hara gəldi atılmasına, nəticədə də antisanitariyaya səbəb olur. Heyvan tullantıları daha çox insan sağlamlığını risk altında qoyduğu üçün sakinlərin də fikrini öyrənməyə çalışdıq. Zibilxanaya xəstəlik yaymayan yerə atılmalıdır. Zibilxanaya da rahatcaqla görür. İnsan yaşamayan yerə. Hələ gəldi, tövmək olmaz axı, na təmizlikdə bundan yaranır. Yaxınlar atılmalıdır, o yığılıb gelib, bir əraziyə taşılıb orada məhv olunmalıdır. Uzaqlara, dağlara atılan yeri var. O hara gəlir, tövmürlər. Mütəxəssislər isə bildirir ki, heyvan tullantılarının zərərsizləşdirilmə adı ilə uzaq ərazilərə daşınması çıxış yolu deyil. Bu, heç də infeksiya yayılması riskini azaltmır. Kim harada olsa kəsirsə, onun içalatın müəyyən qədərdə tullayır, bu sanitar tələbləri pozur. Bu, həm infeksiyanın yayılmasına, insanlar arasında da müəyyən dərəcədə ziyanlı təsir göstərə bilir. Mərkəzləşmiş kəsim sexi olduqda, burada kanalizasiya sistemi qurulur, tullantıların zərərsizləşdirilməsi sistemi qurulur. Doğrudur, bəzi rayonlarda normal şəraitli fərdi kəsimxanalar da var. O da ya bir ola, ya iki. Amma yenə də eyni problem eyni formada üzə çıxır. Tullantılar çox vaxt ortalıqda qalır. Tullantıları yerbəyər eləmək problemdir bizdə. Bəs nə edirsiniz? Onu qoyuram maşının bağacına, taksinin dalına, aparıram zibilxanada, orada boşaldıram. O da mənə baha başa gəlir. Mütəxəssislər hesab edir ki, mərkəzləşdirilmiş kəsim sexi olan ərazilərdə baytarlıq sanitariya tələblərinə riayət etmək, ətin müayinəsini aparmaq daha asan olar. Həm də onsuz da sayca az olan baytarlar əraziləri gəzmək məcburiyyətində qalmazlar. Qapılarda və yaxud da müəyyən yerlərdə elə kəsimlər gedir ki, bəzən də baytar həkiminin də bundan məlumatı olmur. Nəzarət etmək çox çətin olur. Vaxt da təmin olunmur ki, bütün kəsilmiş heyvanları gedib yerbəyir onu yoxlaya biləsiniz. Mərkəzləşmiş olduqda isə baytar həkimi onun üstündə olar, laboratoriyası üstündə olar. Mərkəzləşdirilmiş kəsim sexlərinin üstün cəhətlərindən biri də odur ki, xəstə heyvanların zərərsizləşdirilməsi üçün ayrıca sanitar kəsim günləri təyin olunur. Həmin heyvanlar kəsilir və onların ətləri deməli zərərsizləşdirilir. Bayaq da konserva məlumatına qədər də gedə bilər və eyni zamanda digər baytarlıq tədbirləri görülür. Üzərinə möhür vurulur ki, bu xəstə heyvanın ətidir. Onu da təsərrüfatdan çıxartmaq, kəsimi aparmaq, qan və digər möhtəviyyatı da zərərsizləşdirmək daha asan olur. Hal-hazır ki, vəziyyətdə isə artıq belə heyvanların kəsimi üçün şərait yoxdur. Sahibkarlarından xahiş olunur ki, bu sahəyə meyil göstərsinlər. Məsələ ilə bağlı icra hakimiyyətlərindən də bildirildi ki, xüsusiyyət kəsimi yerlərinin yaradılması sahibkarlardan asılıdır. Təbliğatı işlər aparılsa da, yer ayrılacağı, onlara kömək olunacağı deyilsə də, amma hələ ki bununla bağlı təşəbbüs irəli sürən, müraciət edən yoxdur. Buradan da belə nəticə çıxır ki, deyəsən hələ uzun müddət yol kənarlarında heyvan kəsimlərinin şahidi olacağıq. Amma onu da ümid edirik ki, tezliklə baytarlıq sanitariya tələblərinə cavab verən ət kəsimi məntəqələrinin yaradılmasında maraqlı olan sahibkarlar tapılacaq.